Mən adam məsələn utanır. Adam utanır ki, məsələn müəllimələrin alt paltarının altından bülletenlər çıxarılır. Deməli o bülletenlər çıxarılırsa, deməli millət vəkilləri deməli o qadınların seçkilərdə iştirak edən saxta qadınlar alt paltarının altından çıxıb ki, oturublar parlamentdə. Bizim insanlarımızın dövlət orqanlarına müraciət etmək imkanları məhdudlaşdırılıb. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Hərəkatçılar Birliyinin İdarə Heyətinin üzvü Teymur Əmirbəyli deyib. Teymur Əmirbəyli vətəndaşların polis orqanlarına müraciət etməkdən qorxduğunu bildirib. İnsanlar müraciət etmək haqqında düşünəndə fikirləşir ki, onun varı dövləti hər şeyi əlindən çıxa bilər deyə Əmirbəyli əlavə edib. Milli hakimiyyətdir və qurulmuş bu dövlətin garantiyidir o milli hakimiyyət. Amma bu günləri anarxiyadır Azərbaycanda. Bu günləri bilmirsən nədir? Bir insan haqqının qorunması üçün hara getməlidir? Dövlət orqanlarına gedir. Məsələn, mənim indi yaşadığım yerdə hər hansı bir problem yarananda o dəqiqə insanın başına gələn, beyninə gələn ilk mənbə, ilk gedəcəyi yer polis olur ki, bu məsələni polis həlləsin. O dəqiqə yığıb telefonla zəng etsə, bilir ki, onun kimliyindən asılı olmayaraq polis orqanları onun şikayətinə qanun daxilində yanaşacaq. Acə məsələn, evdə bir uşağın üstündə bir dəfə bərk qışqıranda bilir ki, onun atasından, valideynindən, ailəsindən qoruya biləcək yeganə bir qurum varsa, o da polisdir. Polisə zəng eləyər ki, bəs bunun üstündə qışqırırlar əmənliyinlə, haqsızlıq görəndə. Ona görə bizim insanlarımızın isə dövlət orqanlarına müraciət eləmə imkanları məhdudlaşdırılır. Siz təsəvvür edin ki, bir kəs polis orqanlarına müraciət eləsə, bil ki, varı, yoxu, dövlət hər şey əlindən çıxacaq, gedəcək. Hər şeyin özün döyəcələr, incidəcələr, baxır məsələn qadın kişinin nasıl ora. Adamı var, arxası var, yoxsa yoxdur. Onun üçün də bütün bu məsələlərin hamısının həll olunması üçün bəli, insanlarımız doğru düşünürlər. İnsanlarımız doğru düşünürlər ki, belə geçsə bu həll olunmayacaq. Çünki dövlət başçısının iradəsindən asılıdır. O həll eləyərsə, həll olunacaq. İnsanlar, xalq, vətəndaş hamısına dayaq duracaq. Bizə çağırış yetər və bizə çağırış da o çağırış onun kimi yox ki, ay cəmaat, siz mənə yerlərdə bir məsələ varsa xəbər verin, mən bunun ötəsindən gəlim. Yox, o çağırış deyil. O haraylara, o səsə küyə, onsuz da insanlar yazırlar, bütün mətbuat orqanları yazır, blogerlər deyirlər, deməli bu internet televiziyaları deyir, hər kəs deyir, əhəmiyyət verən yoxdur. Sadəcə dediyim kimi, İnsanlar vəzifələrə təyin olunmuş insanlar vəzifələrindən, görəvlərindən götürülməlidir. Və yaxud da ki, götürülməsə belə haqq, ədalət təmin olunması üçün o insanların əgər hər hansı biri deməli sıravi vətəndaşların haqları tapdalıysa və onlarda rüşvət yığırsa, sıravi vətəndaşın deməli problemləri görmürsə, o dövlət rəhbərləri, o dövlətin təyin etdiyi o rəhbərlər, icra başçıları, nazirlər, nazir müavinləri, nə bilim mən kimlər, bunlar dərhal vəzifəsindən kənarlaşdırılmalı və məsuliyyətə cəlb olunmalıdır. Belə olarsa dövlətin səmimiyyəti insan görər, yəni hakimiyyətin səmimiyyəti insan görər. Dövlət nədir? Dövlət xalqın yaratdığı bir təşkilatdır. Xalqın yaratdığı təşkilatı da hakimiyyətdə idarə eləyər. Hakimiyyətdə xalq seçməlidir. Amma bu hakimiyyət təəssüflə xalq seçməyib. Xalqın gözün qabağında baş verir hər şey. Parlament seçkilərini görürük biabırçı şəkildə. Bələdiyyə seçkiləri onun kimi, prezident seçkiləri onun kimi. Hamısı bərbat halda, bərbat vəziyyətdə və xalq görür ki, bu seçkilər də hər şey hamısı deməli mafiyozlar tərəfindən idarə olunur. Mən adam məsələn utanır. Adam utanır ki, məsələn müəllimələrin alt paltarının altından bülletenlər çıxarılır. Deməli o bülletenlər çıxarılırsa, deməli millət vəkilləri deməli o qadınların seçkilərdə iştirak edən saxta qadınlar alt paltarının altından çıxıb ki, oturublar parlamentdə. Onlar seçilməyiblər ki, bir nəfər bax, bir nəfər burada yazsın. Məsələn sizə mən görmürəm o yazanları, amma siz görürsünüz. Bir nəfər yazsın ki, filan millət vəkili seçkilərdə düzgün seçilib. 119 deputat deyir. Yəni 125 yerdə 125-dən 6-sı seçilmədi, ləğv oldu, nə bilmən nə oldu. O da müəyyən maraqlar, hökumətin maraqlarına xidmət edən insanlar orada deyəsən seçilməyə az qalmış seçilsin, yəni olsun. Ona görə onları ləğv elədilər. Ona görə birinə yazsınlar burada insanlar, tamaşaçılarımız yazsınlar, desinlər ki, məsələn, filan deputat doğru seçildi. Və yaxud da ki, filan nazir yerindədir. Filan tutaq ki, rayon icra hakimiyyəti yerindədir. Bir nəfər yerində insan yoxdur, bir nəfər yerində adam yoxdur.